Salam seyirciler! Fəxrlə, qürurdur, hiss eləyirəm ki, mənim evladım əsgərdir. Allahın bu günkü gününə şükür, ölkəmizə əmin-amanlıqdır. Yaxşı qulluq eləsin, vətəninə yaxşı əsgər olsun. Təbrik eləyirəm bu günlərim, and içmədə də oldu. Qürurlanıram, sevinirəm. Oğlum vətənə xidmət edir. Nəvələrimi vətənə layiqli evlad olmağını istəyirəm. Həmişə onlara elə tərbiyə verib, elə tapşırıq vermişəm ki, vətənimizə layiqli evlad olun. Allah hamıya qismət eləsin cavanların, Azərbaycan qulluğunda dursun. Hər bir insanın borcudur. Fəxr edirik balamızla. Allah Azərbaycanımızı qorusun. Allah Azərbaycanımızı var eləsin. Yaxşı ki, Azərbaycanımız var. Mən də fəxr edirəm ki, mənim oğlanlarım bugünkü günü Azərbaycan əsgərdə, Azərbaycan keşiyində öz qulluqlarını yerinə yetirirlər inşallah, layiqincə.